Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin proqramı çərçivəsində Cənub bölgəsində ilk dəfə olaraq Cəlilabad Tibb Kollecinin təşkilatçılığı ilə Bil et, xilas et şüarı altında ilkin tibbi yardım tədbiri keçirilib. Tədbir Cəlilabad Dövlət Peşə Təhsil Mərkəzində baş tutub. Layihənin əsas məqsədi əhalini fövqəladə hallarda düzgün və operativ davranış qaydalarına hazırlamaq, ilkin tibbi yardım bacarıqlarını geniş şəkildə təbliğ etmək və xüsusilə gənclərin bu sahədə biliklərini artırmaq olub. Tədbirdə Cəlilabad Tibb Kollecinin müəllim və tələbə heyəti, rayon ictimaiyyətinin nümayəndələri, səhiyyə işçiləri və qonaqlar iştirak ediblər. Eyni zamanda Lənkəran Tibb Kollecinin direktor əvəzedicisi, Masallı Humanitar Kollecinin direktoru, Cəlilabad rayon icra hakimiyyəti ictimai, siyasi və humanitar məsələlər üzrə sektor müdürü Varid Əsgərov və uşaq hüquqlarının müdafiəsi üzrə katibi Xumarə Xəlilova, Cəlilabad Dövlət Peşə Təhsil Mərkəzinin direktoru Ramil Əmənov da tədbirdə iştirak etdilər. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Çıxış edənlər ilkin tibbi yardım biliklərinin insan həyatının xilas edilməsində mühüm əhəmiyyət daşıdığını vurğulayaraq, bu istiqamətdə keçirilən maarifləndirici tədbirlərin cəmiyyət üçün vacibliyindən danışıblar. Bildirilib ki, Cəlilabad Tibb Kolleci Azərbaycan Respublikası Prezidentinin fərmanı və Nazirlər Kabinetinin qərarı ilə yaradılıb və hazırda kollecdə yüzlərlə tələbə tibb sahəsində təhsil alır. Bugün burada keçirilən bu tədbir Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin proqramı əsasında təşkil olunmuşdur. İnanırıq ki, bu tədbirlərin mütəmadi keçirilməsi tibb ixtisasına gələn tələbələrimizin elmi biliklərinin artırılmasına və praktiki vərdişlərinin artırılmasına kömək edəcəkdir. Başda Azərbaycan Respublikası Səhiyyə Naziri olmaqla bütün bu proqramın, bu mükəmməl proqramın ərsəyə gəlməsində əməyi olan bütün təşkilatçılara öz təşəkkürümüzü bildiririk. Tədbir çərçivəsində tələbələr tərəfindən böyüklərdə və körpələrdə təməl həyat dəstəyi, tənəffüs yollarının yaz cisimlə tıxanması zamanı ilkin yardım və zədələnmiş şəxslərə ilk tibbi yardım mövzularında praktik təqdimatlar nümayiş etdirilib. Təqdimatlar iştirakçılar tərəfindən maraqlı qarşılanıb və ilkin tibbi yardımın əhəmiyyəti bir daha diqqətə çatdırılıb. Bununla yanaşı kollecin İnci rəqs qrupunun çıxışları, musiqi nömrələri və tələbələrin hazırladığı xüsusi flashmob tədbirə rəng qatıb. Tədbirin sonunda qeyd olunub ki, bu kimi layihələr gələcəyin tibb işçilərinin peşə bacarıqlarının formalaşmasına, eləcə də cəmiyyət arasında ilkin tibbi yardım biliklərinin geniş yayılmasına mühüm töhfə verir. Günay Hüseynova, İlqar Mustafayev, Yusif Əliyev bugün informasiya proqramı üçün.